Pəmbəyəyəyəyə dağcınıyan içirən yuhandır bədəni Diri olduqca libasın budur ölsəm kəfəni Canı cana Canı canan diləmiş, verməmək olmaz əydin Nə niza elə gəlin, o nə sənin dinləmən Aman, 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 Daşdələr ahmaqı, şəhd iləmin şovduna Daşdələr ahmaqı, şəhd iləmin şovduna Nolazəm bu rəvinə bənzəsəm beytül həzəni Eşki sərgəştəsiyəm, seyli siriş içinə yeri Bir hubabam ki havadayan, doludur bir əhəniyəm Edəməm tərki füzuli, sərkulun yarın Edəməm tərki füzuli, sərkulun yarın Vətənimdir Vətənimdir, vətənimdir, vətənim Ay, dad, dad, ay, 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 ay Bir gün yadınıza düşsəm mənə yer Bu doğma yerlərdə axtarasın Bir gün yadınıza düşsəm mənə yer Şaltı nəğmənin müəllifini yəm Sevən könüllərdə axtararsın yəm Şaltı nəğmənin müəllifini yəm Sevən könüllərdə axtararsın yəm İlk bahar çağında İsa bulağı Sonalı göllərdə axtararsın İlk bahar çağında İsa bulağında Araz qırağında Sonalı göllərdə axtararsın Axtararsınız, axtararsınız Nəğməli dillərdə axtararsınız Axtararsınız, axtararsınız Nəğməli dillərdə Gözəllər gözəli vətəndir vətən Nə duman görəcək amanın nəçən Gözəllər gözəli vətəndir vətən Nə duman görəcək amanın nəçən Məni karvan karvan mən alı gəzən Aylarla illərlə axtararsın yaz Məni karvan karvan mən alı gəzən Bahar çağında, İsa bulağında, Araz qırağında, sonalı göllərdə axtararsınız. İlk bahar çağında, İsa bulağında, Araz qırağında, sonalı göllərdə axtararsınız. Axtararsınız,
ararsınız, nəğməli dillərdə axtararsınız, axtararsınız, axtararsınız. Musiqiçi qonaqlarımız axtararsınız dedilər və bu ifa ilə başladılar bugünkü verilişimizə. Biz də hər bazar günü axşamı bu raddələrdə, telemekanda, Azərbaycan telemekanında bizi axtaran, bizi izləyən, bizi gözləyən, bizi sevən və bizim sevilən tamaşaçılarımı salamlayırıq. Axşamınız xeyir, xoş gördük sizi. Nəcib söhbətlər efirdədir. Və Azərbaycan musiqi xəzinəsindən ən gözəl nümunələrdən birini təqdim etdi bizim bu gün dostlarımız. Azərbaycan Teleradiosunun solisti, Muğam Televiziya müsabiqəsinin qalibi Xətai Hacıyev və onun sənət dostları Nurlan Cəbizadə, Fərid Babayev və Asim Quliyev. Xoş gəlmişsiniz dostlar və bu ifa inanın ki, ancaq mənim deyil, minlərlə tamaşaçının və eyni zamanda bizim qonağımız, mənim bugünkü müsahibim, tarixçi alim, etnoqraf, professor, mənim çox sevdiyim müsahibələrini, eləcə də yəqin ki, sizin də daim izlədiyiniz ziyalımız, Bakı kəndlərinin tədqiqatçısı, Şağan torpağının yetirməsi Təvəkkül müəllim Səlimovun ürəyindən oldu. Xoş gəlmişsiniz, xoş gördük sizi. Sağ olun, xoş günlərə gələr inşallah. Nəzibə xanım, minnətdarlığımı bildirirəm. Dəvət eləmişsiniz, özü də elə əziz gündə, əziz günlər vaxtında, çağında dəvət eləmişsiniz ki, bu müqəddəs gündür bizim İslamda, bizim dünya görüşümüzdə ən böyük bayramlardan biridir və belə gündə saymaq, sayğı qoymaq bu çağırılan insana verilən dəyərdir, qiymətdir. Allah sizin də dəyərinizi, zəhmətinizi hədərə verməsin. Və o cümlədən də mən musiqistlərə Xətaiyə sonra yadımdan çıxar, mən də yaşdan çox böyük olmalıyam. Ona görə birbaşa adı ilə müraciət edəyəm. Mən özüm də musiqi təhsilli bir insanam. Xətainin oxumasına, onun o muğam sahəsindəki o özünə məxsus gecişmələrindən həmşə heyranı olmuşam. Sən adın elə bir kişinin adı ilə yanaşıdır, eynidir, Şah İsmail Xətai. Mən arzu edirəm ki, sən Azərbaycan muğamında Şah İsmail Xətai olasan və bizim dostlarımız da Bəhram Mansurov kimi, Habil Əliyev kimi ustadların yolunu davam etdirsin, Azərbaycan xalqının şöhrətini bütün dünyada məşhur eləsin. Təşəkkür edirik. Bəli, biz müqəddəs Qurban Bayramı ərəfəsində sizinlə görüşürük. Bu münasibətlə sizi də bir daha təbrik edirik. Və zaman-zaman o sovet konyunkturasının güclü olduğu bir dönəmdə belə xalq, millət öz mənəvi dəyərlərinə sadiqlik nümunəsi göstərib və daim bu bayramları, Ramazan bayramını, digər bayramlarımızı qeyd edib. Bax, siz Bakıda doğulub böyümüsünüz də. Şağan torpağının yetirmələrindən birisiniz. Baxın, bu Qurban Bayramının fəziləti, onun fəlsəfəsi, mahiyyəti sırf sizin üçün nədir? Bax, sırf sizin üçün. Nəzibə xanım, demək, Qurban Bayramının tarixi çox qədimdir. İslamı qədər 100 illər ondan öncə Qurban Bayramı qeyd olunub və tarixə bu İbrahimin öz oğlu İsmaili qurban deyərkən Allah tərəfindən vəhiy olaraq ona bir qoç hədiyə göndərilməsi ki, İsmaili kəsmə, sən öz vədövə haqqı çıxdın, sadiq çıxdın İbrahim Peyğəmbərə Allahın müraciətindən. Və onu da bilirsiniz ki, İbrahim Peyğəmbər də Allahla danışan elə nüfuzlu insanlardan olub ki, onlara tarixdə çox az-az olub. Tarix belə yazır, əfsanə də olsa, nağıl da olsa, bu belədir ki, Allahla öz söhbətində həmişə ümmətini haqqlı olmasına Allahdan təmənna qılıb, Və qurbanda İsmail qurbanı adlanır, tarixdə İsmail qurbanı və bizim günümüzə qədər də belə gəlir. Ümumiyyətlə, İslam aləmində iki böyük bayram vardır. Bunlardan qurban bayramıdır birinci, ikinci də oruçlu bayramı və yazı Ramazan bayramı dediniz. Təbii ki, Ramazan bayramı rəsmi adıdır, lakin el içində, xalq içində bu adətən 100 illərdir mənim eşitdiyim, oxuduğum, gedib bu oruçluq bayram. Çünki bu bayramda oruç tutarlar, bir ay Allaha ibadət eləyərlər,
Namaz qılarlar. Xalq, xalqın dilində bu həmişə demək o orucdu bayramı. Bayram özü də mən bir bəlkə də heç yeri deyil, ancaq bir haşiyə çıxım ki, buyurun, buyurun. Telekanallarda son 12 il ərzində mən dəfələrlə eşitmişəm. Zamanında Vasif Məmmədəliyev, mərhum Vasif Məmmədəliyev dedim ki, sizin sözünüz daha ötkəmdir, daha keçərlidir. Xahiş edirəm televiziya kanalından, yəni o vurğunu vurğuluyuz ki, demək oruçluq başlayanda bayram deyil. Bəli. O Allah yolunda çətinliyə, səbrə dözməkdir. Bayram axırdadır. Bəli. O çətinliklər, oruç tutanların bayramı. Çətinliklər qutarandan sonra, 30 gündən sonra insanlar bayram eləyir. Ona görə də deyəndə ki, elə orucluq başlayan bayramımız mübarək, bayramımız mübarək, o bir qədər yüngüllük gətirir. Bəli. O bayramın siqlətinə, çəkisinə, ağırlığına. İndi bayaq siz Nəzibə xanım çox düzgün dediniz. Bizim xalqımızın o köhnəliyə keçmişin yaxşı cəhətlərində bağlılığı tarix boyu sübut olunub. Ki, Azərbaycan xalqı həmişə öz keçmişinə bağlı xalqdır. Yaxşı adət ənənələrini qoruyub saxlayan bir xalqdır. Cənab Prezident son bir neçə il ərzində, bir neçə çıxışında həmişə qeyd edib ki, elə bu yaxınlarda da yenə bir, biz məktəblilərimizi, uşaqlarımızı, yeniyetmələrimizi elə tərbiyə eləməliyik ki, məktəbə müraciətlə deyir, elə tərbiyə eləməliyik ki, onlar Azərbaycan xalqının adət ənələri əsasında böyüsünlər, xalqlarına hörmət bəsləsinlər, xalqlarının mənsub olduğu xalqının kim olduğunu bilsinlər. Ulu öndərimi söyləyərkən ki, mən fəxr edirəm ki, Azərbaycanlıyam, bu həm də cəmiyyətə, gənclərə bir mesajdır ki, sən kimsən? Sən hansı nəslin, hansı xalqın, hansı millətin nümayəndəsisən? Sən kimsən sualına cavab. Bəli, sən kimsən sualına cavab deməkdir. Və Təvəkkül müəllim, sevgidən danışırıqsa, biri var ailə üzvlərinə, yaxınlarına olan sevgi, buna eros deyilir. Biri var ki, bəşəriyyətə olan sevgi, bu humanist sevgidir. Bir də var Tanrıya olan sevgi, ilahi təbii, sevgi. Təbii. Bəli. Amma bütün dinlərin də əsasında bu sevgi durur əslində. Amma Tanrısını sevməyən bəndən necə sevə bilər? Yəni biz bugün biz Qurban bayramından danışırıq. Təbii, təbii, bəli, təbii. Bu kontekstdən çıxış edib söyləyirəm. Bəli, o mən sizə əgər səhv eləmirəmsə, demək istəyirəm ki, Quran-ı Kərimdə 4 yerdə səhv eləmirəmsə, 4 yerdə demək, Qurban bayramı ilə əlaqədar müəyyən fikirlər var. Hətta bir yerdə orada qeyd olunur ki, qurban aparılan qoyunlardan gedir söhbət. Qoyunların üstünə qotazlar vurulması məqsəd uyğun olar. Yəni, bu pay insanın adından Allaha göndərilən bir, Allah adına kesilən bir paydır. Ona görə onu bəzəmək lazımdır. Onu gözəlləşdirmək lazımdır. Allaha verilən pay gözəl olmalıdır. Bəli. Allah insanı gözəl yaradıb. Öz xislətində, öz amalında. Əgər Allah gözəlliyi sevirsə, bu belədir, gözəlliyi sevirsə, ona verilən hədiyə də heç də təsadüfü deyildir ki, gözəl olmalıdır. Təvəkkül müəllim, mən bir şeyə qayıtmaq istəyirəm. Siz dediniz ki, Quranın özündə də buyurulub ki, qurban olunan heyvanlara müəyyən qotazlar vurulsun, yəni gözəl bir formada. Bəli, İslamda o gözəlliyə çox gözəl önəm verilib. Hətta söylənilir ki, namaz qılanda belə ən gözəl paltarını görməlisən, çox səliqəli görünməlisən, yəni təmiz səliqəli, gəli gözəl bir formada ibadət eləməlisən. Amma bugün aşırı səviyyədə deyilmi? Məsələn, o qurban olunan qoyunların də o heyvanların müəyyən qədər, müəyyən proseslərə... Zahiri görkəmi. Bəli, zahiri görkəmi. Başa xına qoyulma, ayağa nə bilim, nəsə qeydirilmə. Bunlar həddən artıq aşırı deyilmi? Hörmətli Nəzibə xanım. Necə düşünürsünüz? Məncə aşırıdır. Sizin yəni verilişləri diqqətlə izləyənlərdən biri də mənəm, çoxundan biri də mənəm. Demək istəyirəm ki, məsələn, orada Quranda o bəzəmək, yəni, deyək ki, bədənlə qotaz vurmaq, asal yanlardan sallatmaq, nə bilim, deyək ki, biz indi, bir dənə söz deyim sizə də, gəlin üçün qoyun aparanda, qurban bayramında, onu necə bəzildə, qırmızı lent vururlar, başına vururlar, kürəyinə, yumuna vururlar, cürbəzir belə maraqlı, bəli, indi də bu zamanda, bu yəni qurban bayramına olan məhəbbətdir. Bəzəmək deyəndə biz orada müəyyən məcaz da var. Bəli. Müəyyən məcaz da var. Bəzəmək, təmiz, paş. Sən əgər heyvanı, o qoyunu yuyursan, onu yuyanda, axı bu heyvanın bədənində biz kənddə bölmüşük.
Qoyunquzu da görmüşük, Malayvan da görmüşük. O yaşayış tərzimiz onlarla bağlı olub. Yəni dolanışıq tərzimiz. Biz bir ola təmiz heyvan aparasan gəlinin qapısına və ya da bir qeyrisinin qapısına. Bir də ola ki, çirri aparasan. Allaha verilən pay pak olmalıdır, gözəl olmalıdır. Yoxsa ki, deyək ki, onu mıncıq vurmaqla gözəllik gəlməz. Gözəllik həm də məcazdır, bilirsən. Və verdiyin qurbanı da. Onun bir fəlsəfəsi də budur ki, gərək ürəyində, qəlbində o heyvanı ki, qurban verirsən, onu Allaha verərkən təmənnasız verəsən. Təmənnasız verəsən. Təmənnanla verəndə deyəsən ki, mən ay Allah bu qurbanı sənə üçün kəsirəm, sənə üçün göndərərəm, filan işimi bir dənə düzəlt. Bu olmalı ki, bu olmalı ki, o başqa qurbandır. O başqadır. Oğlun əsgər deyir. Deyirsən ki, ay Allah, səhər salamat oğlum gedib qayıtsın. Bir dənə onun üçün qurban kəsəcəyəm bir mövsüm ağız ziyarətgahında. Bu başqa qurban oldu. Ancaq bir də var ki, İsmail qurbanı. İsmail qurbanı Məmməd qurbanı deyir, Həsən qurbanı deyir, Vəli qurbanı deyir. İsmail qurbanı Allahın adınadır. Ona görə də mən, yəni üzümü tuturam, yəni bu gün o qurban kəsən, qurbanı bilirsən, o kəsilmə müddəti də bir 3 gün çəkir. O günlərə elan elədilər. Yəni, bu kəsəndə belə şeylərə diqqət vermək lazımdır. Əgər istəyirsən, sənə hörmət olsun, sən də hörmət elə. Və Təvəkkül müəllim, bizim bir qonaqlarımız, bizim elə musiqi dostlarımız da bu söhbətimizə qoşulur. Hı. Və belə sizə çox maraqla qulaq asırıq. Bu məqamdasa biz Bakı kəndlərindən danışdıq, adət-ənənələrindən danışdıq. Və Bakı Muğam Məktəbinin ən layiqli namizədlərinə yetirmələrindən biri də bizim mərhum sənətkarımız Hacıbaba Hüseynovdur. Onun o oxuduğu ifalar daha sonra gənclər tərəfindən oxunulur. Hətta bəzən onun xallarını, onun boğazlarını vurmağa da səy göstərir. Bu da gözəl bir şeydir əslində. Yaxşı olana niyə də özünü oxşatmayasan? Şübhəsiz ki, öz yolunu saxlamaqla. Və bu məqamda elə Xətay və onun dostları dedi ki, Hacıbaba Hüseynovun repertuarından Bərəyə bax, Bərəyə ifasını təqdim etmək istəyirəm. Gözəl, gözəl. Qulağa sağ. Buyurun dostlar. Baxdım daraya,
Daraya bax, daraya. Nə üçün baxdım daraya? Babamın parası yox, məni evləndirməyə. Qədalı yar, miskinli yar. Onu burax bana gəl, olur mu yar? İki sevda çəkənlərin cəzası var. Ay aman, iki sevda çəkənlərin cəzası var. İki sevda çəkənlərin cəzası var. Ay aman, iki sevda çəkənlərin cəzası var. İki sevda çəkənlərin cəzası var. Ay aman, iki sevda çəkənlərin cəzası var. Sağ olun. Aferin. Təşəkkür edirəm sizə. Necə idi? Yaxşıdır. Yaxşıdır. İndi siz mənə yəqin Nəzibə xanımdır bu başı oxumalarından da. Bəli, yəni, nəsə, belə növbəti salonla bağlı idi. Çox sağ ol. Mən yəni Bakılı olasan, muğamı sevməyəsən. Bu mümkün deyil. Bu qanda, candadır. Qanım, sağ olunuz. Bəzən də məni bu musiqiçilər arasında bu, ən az bir orta biliyi olan musiqiçilər arasında belə fikirlər tez-tez hallanır ki, deyək ki, Qarabağ oxu məktəbi, Şirvan oxu məktəbi, Bakı oxu məktəbi. Əsasən bu üç bölgə, yəni muğamla daha çox bağlı olduğuna görə bunlar xüsusi məktəb halında hallanılır. Əslində o məktəbdən daha çox oxu tərzidir bu. Aha, istiqamət. Oxu tərzi var. Bəlkə. Bax, istiqamət də yox. Yox, məktəb yox. Məktəb çünki rastdır. Onun bütün guşələri Bakıda da oxunur, Şamaxıda da oxunur, deyək ki, başqa bölgədə də oxunur. Və yaxud da ki, obrusu bölgələrdə, muğamlarda. Muğamın bütün şöbələri oxunur və bütün bölgələrdə. O müəyyən nüanslar vardır ki, deyək ki, ayaq vermədən, nə bilim, filan başqa məqam. O başqa söhbətdir. Bakı muğam məktəbini digərlərindən seçən oxu tərzi guşəxanlıqdır burada. Burada Bakı muğam məktəbinin oxuyanları daha çox guşəxanlığa meyilli olur. Bunun da səbəbini deyəcəyim. Yəni guşəxanlıq, yəni gəzişməyə. Gəzişməyə çox yer verirlər. Məsələn, Qarabağ məktəbi səs var da. Harayacaq istəyirsən, gedir orayacaq. Zəngüləni vurur, nəfəsi kəsilmək bilmir. Qarabağ bölgəsində səs axır gedir. Bəli. Dağ çayı kimi axır gedir. O, oranın təbiətidir. Oranın mühitidir. Nəticə etibarilə o təbiətdən aldığı o mümbit auranı öz səsində insanlara satdırır. Bakı mühitində, yəni təbiəti ilə oranın təbiətində, burada yarım quraqlıq qurşağıdır, bu bizim Bakı bölgəsi. Burada səsin uzalığı təbiət nöqtəyi nəzərindən istənilən səviyyə deyil. Ona görə o muğamın ağırlığının altından çıxmaq üçün neyinir, hansı yolu seçir? Coşaxanlıq. Yəni ki, o gəzişmələr eləyir və gəzişmələrlə o uza səsin əvəzini bu yoldan çıxır və özünə tamaşası yığa bilir. Həcbubə Hüseynovun səsi görürsən, balaca səsdir. Bəli. Tələt Qasımovun səsi balaca səsdir. Bizim müasir o Həcbubə Hüseynovun davamçılarından olan Hacı Aqil Məlikovun səsi kiçik səsdir. Oğlunun səsi böyük səsdir. Oğlu ilə bir yerdə oxuyurlar onlar. Amma guşəxanlıq nöqtəyi nəzərindən, gəzişmə baxımından insanın ürəyini ələ ala bilirlər. Bakı oxu tərzi bura meyillənir. Bir də mən indi Bakı məktəbi deyəcəyəm də. Məktəb demiyoruz. Burada istiqamət. Burada əruza daha çox fikir verir. Məlum məsələdir. Klassik ədəbiyyatın o şeir növləri ki vardır. Bütün. Azərbaycanda siz bilirsiniz, mən indi hiss edirəm, siz ədəbiyyatçısınız. Azərbaycanda əruzun 15 bəhrindən istifadə olunan şeirlər var, qəzəllər vardır. 15 bəhrini gətirib gəliblər. 11-dən istifadə olunur. Ancaq bir nəsəsi ki var ki, 15-ə bən çatdırıram. Onlardan çox nadir hallarda nümunələr var. Ağır bəhirdir, ağır vəzindir. Onu işləmək olmur. Bilirsiniz, o elmdir. O elmi bilməksin. 10 illərlə savad qazanmalısan. Amma əruzun özünün də öz musiqisi var. Əruzun musiqisini musiqi ilə birləşdirmək çox çətindir. Əruzun öz ritmi var. Bəli.
ritmi vardı. O ritimden çıxdın ha. Necə bax o ritimden dəfi vurmasa görürsən musiqiçilər nə qədər professional olsun ha. O ritmi olmasa bəzən itirirlər onlar. Lap peşəkarları. Ancaq o ritm sağlı. Həyat özü ritmdən ibarətdir. Ürək ritmlə döyünür. Ən böyük ritm elə bu ürəkdir. Allah bizə onu bəxş edib. Mən o gəlim indi muğama çox danışmayım. Ona görə bu Bakı məktəbi, Şirvan məktəbi. Bu mənim öz şəxsi, subyektiv fikirlərimdir. Buyurun. Şirvan musiqi məktəbi. Dəvrişlik istiqamətindən köklənir. Bir qədər də orada sanki Alim Qasımovun oxumağı müdürlükdür. Müdürlük insanın çağırışıdır. Alim Qasımovun oxumağı müdürlükdür. Zabit müəllim, Zabit Nəbizadənin gənclərdən Mirələm bəli. Qızlarımızdan Abdullayeva, Elnarə xanım Abdullayeva. Dəvrişlik məktəbi, biz orada nə qədər dəvriş abidələri var, yüzlərlə. Dəvrişlik aləmi Şirvan üçün, Şamaxı üçün özəl bir cəhətdir. Ona görə onların muğamında dəvrişlikin kökü təcəllü tapır. İnsan riqqətə gəlir. İnsanın ürəyində bir rəhm yaranır. İnsanda humanizm eşqi coşur daşır. İnsan sevir, sevmək istəyir. Ona görə də hər məktəbin, məsələn Qarabağ məktəbində bir cəngavərlik var. Bir rast cəngavərliyi var. Bir mahur cəngavərliyi var. Bir rast, ayaq qeydən, rast, mahur, çağırgah, mənsuriyyə cəngavərliyi var. Qarabağ məktəbinin bu cür səciyyələndirmək olar. Müharibəyə getmək istəyirsənsə, bir Qarabağ oxuyanını çıxardın, bir sənsin oradan mənsuru yoxusun, bütün ordu qələbəyə doğru gedə bilər. Bu mənim subyektiv fikrimdir. Heç kəs məni qınamasın, hər adamın öz fikri olar. Mən də bir alim olaram. Mən belə görürəm həyatı, muğam məktəbini belə görürəm. Ancaq Bakının o Gülşəxan oxumağı, orada oturub gəlir, rusca desək, dumut eləyəsən. Dumut eləyəsən. Bu nə demək istəyir, bu niyə belə? Fəlsəfədir, çox fəlsəfədir bu, bəli. Onu düşüncə istəyir, fəlsəfə istəyir. Yəni, obusu muğamlardır, bölgələr də düşüncəli muğamlardır. Düşüncə oxu tərzidir. Yallah ki, burada biraz bir qaşıq çox düşüb də bu. Bir qaşıq çox düşüb. Baxın, təvəkkül mənim çox maraqlı danışırsınız, çox maraqlı müsahibsiniz. Baxın, biz danışırıq indi, hörmətli adamlardan danışırıq da. Bayaq biz dinimizdən danışdıq, İslam ümmətindən danışdıq. O bəşəriyyət boyu bizim hörmət etdiyimiz, nüfuzlu insanlardan danışdıq. İndi biz gözəl sənətkarlarımızdan danışdıq. Siz özünüz də hörmətli bir insansınız. Baxın, ümumiyyətlə, hörmətli insan, hörmətli şəxs kimə deyilir? Peyğəmbər, mən bunu müqəddəsləri, müqəddəs sandığımız insanların fikri ilə sözmü deyim, arif insansı, siz dərhal götürəcəksiniz onu. Peyğəmbər Əfəndimizdən bir hədis-i şərif söyləyərlər, orada deyir ki, insanların ən yaxşısı xalqı üçün çalışan insandır. Xalqı üçün çalışan, xalqın xeyrinə işləyən insan ən yaxşı insandır. Mənim sözüm deyil, Peyğəmbər sözüdür. Davam edirəm hədis-i şərifdən. Dedi ki, insan bu dünyadan köç edib gedəndən sonra ondan üç şey qalar bu dünyada. Köçüb gedəndən sonra. Hədisdən deyirəm, deyir ki, biri odur ki, özündən sonra yaxşı əsər qoyub getsin. Burada bir məcaz var. O əsər deyəndə, məsələn, deyək ki, hansısa əlifba kitabından danışmır. Deyək ki, bir romandan danışmır. Gözəl, ailə də bir əsərdir. Əsər qoyub getsin. Birinci budur. Yaxşı bir əsər qoysun. İkincisi odur ki, yaxşı bir əməl qoysun. Məsələn, körpü salsın, yol çəksin. Ağac əksin. Ağac əksin, mescid tiksin, məktəb tiksin, əməl qoysun. Və bir də, özündən sonra yaxşı övlad qoysun. Yaxşı övlad, ehsandır millətçin. Yaxşı övlad, xalqı üçün, milləti üçün canını fəda eləyən, elmini qoyan ortaya. Bu insanlar, yaxşı insanlar o atanı, o ananı yaşadır. O atanın, o ananın, o validənin, o ocağın bir yaxşılığıdır, ehsanıdır millət yolunda. Ona görə də yaxşı insanlar... Yenə deyirəm ki, yaxşı evlad qoyub gedək, yaxşı deyirsən,
Allah sənin atanı rəhmət eləsin. Özü ürəyindədir sənə onu. Elə sözlər var ki, orada yalan keçməz. Saxtakarlıq keçməz. O ki, biri dedik sənə Allah ölənlərini rəhmət eləsin. Bir bax onun o mənasına, deyiliş tərzinə. Gör onu ürəklə deyir. Ürəklə deyirsə, atan onu ölübsə, dərhal gəlib çatır ona. Ən yaxşı insanlar xalqa xidmət eləyənlərdir. Xalqa xidmət eləyirsənsə, demək yaxşı insansan. Bundan o yanısı yoxdur. Bunu peyğəmbər deyib. Sən peyğəmbərdən çox bilirsən? Yox. Ona görə qəbul eləmək lazımdır ki, həyatda yaxşı olmaq lazımdır. İki şey qalır insana bu dünyada köçəndən sonra. Rəhmət, bir də nələt. Çalış rəhmət desinlərin vanıva. Nələt deməsinlər. Rəhmət insanı yaşadır. İnsanın ocağını həmişə isti saxlayar. Və bayaq siz dediniz ki, müsəlmanın borcudur. Gözəl, yaxşı müsəlman o kəsə deyilir ki, özündən sonra gözəl əsər, gözəl əməl və gözəl evlat qoysun. Və bugün biz çox gözəl bir haldır ki, bax belə bu əsərin, bu əməlin nəticəsidir ki, Təvəkkül müəllim, bugün biz Azad Qarabağda Qurban Bayramını qeyd eləyəcəyik. Orada Xankəndidə. Xankəndidə artıq, ilk Qurban Bayramını qeyd eləyəcəyik bu. Orada məscidlərdə dualar oxunacaq, azan veriləcək, bayram qurbanları kəsiləcək. Və əlbəttə ki, bundan gözəl, bundan xoşbəxt nə ola bilər ki, buna bir avan nə ola bilər ki? İndi ona görə də, yəni deyirəm ki, bu yaxşı adam sualcı verir, ən yaxşı adam kimdir? Millət üçün xidmət eləyən, millətə xidmət eləyən yaxşı adamların nümunəsi bizim ölkə rəhbəri, ali baş komandanımız, ən yaxşı adam. Ən yaxşı adam. Bu xalq üçün min il sonra edilə biləcək addımları atır. Ona görə bu bayram münasibəti ilə, Qurban bayramı münasibəti ilə, o belə bir el sözü var, deyir. Nəsə-nəsə belə bayramlara çıxasan. Belə bir sözümüz var. Mən də deyirəm, amma el sözü ilə bir yaşlı adam kimi deyirəm ki, xalqımızla birlikdə nəsə-nəsə belə bayramlara çıxaq. Biz sizə təşəkkür edirik, Təvəkkül müəllim. Biz bəzən söyləyirik ki, neçə-neçə bundan gözəl bayramlara çıxasan, amma əslində bundan gözəl elə bugünkü bayramdır. Bayaq dediyiniz belə-belə bayramdır. Hər kəsə, hər kəsin bayramını təbrik edirik və neçə belə bayram arzulayırıq hər kəsə. Amin Allah. Bayramınız mübarək və sizə təşəkkür edirik, Təvəkkül müəllim. Və tamaşaçılar, mən söyləyirəm ki, bugün bu dost məclisimizi gözəlləşdirdi bizim gənc ifaçılarımız. Və sonda gözəl bir seygah ifa edəcək bizim dostlarımız. Görüşəndək. Kaçmaz ki dili tığından olmaz çaşca bir zaman kaçmaz
keçməz ki, dili tığından olmaz çaştaş. Açılır hərdən tutulmuş köllü məhsanın görüb avalama. Köllümü tənhalı qeylədi pərşansın adam. Köllümü tənhalı qeylədi pərşansın adam. Olmasa cəm hər yanda peykanın görür. Ey Füzuli, bunca kim tutdun nihan halı dili? Ey Füzuli, bunca kim tutdun nihan halı dili? Aqibət fəhm etdi, el çəki qirbanın görür. Mən aşıq ay balam gecədə gecədə. Ay batar gecədə gecədə. Ay gecəy uzun həm dəmim yox. Gecəy uzun həm dəmim yox. Zəhləm o gecədə yövən gecədə. Sana kurban, ay peri.